Salam, akşamınız xeyir olsun Kanal 13 izləyiciləri. Bütün Azərbaycan xalqını salamlayıram. Mən sizi Göyçay rayonunun Çərəki kəndindən salamlayıram və bu kənddə uzun illərdir ki kənd sakinləri sudan, yolların bərbat vəziyyətində olmağından əziyyət çəkir. Mən də istəyirəm ki buradan müraciət edeyim cənab prezidentimizə, aidiyyət üzrə orqanlara lazımi tədbirləri görsün. Siz özünüz inşallah irəliləyən dəqiqələrdə kəndimizin bütün problemləri ilə tanış olacaqsınız. Elə indicə sizinlə birgə gedək kəndimizə, bütün problemlərlə sizi tanış edin. Bax, bu gördüyünüz yer Çərəki kəndinin dörd yoludur, yəni kuruğu. Burada 10 ildir ki bu kəndin sakinləri susuzluqdan əziyyət çəkir. Yəni demək olar ki kənd sakinləri qonşu kəndlərdən gedir su gətirir. Bax, burada gördüyünüz bulaq var. Gəlin sizinlə birgə elə irəliyə qabağa. Bax, bu gördüyünüz bulaq 2010-cu ildən fəaliyyətini dayandırıb. Yəni bu kənd sakinləri hər dəfə icra başçısına, aidiyyət üzrə orqanlara məlumat verir. Amma hər dəfə də eyni cavabı eşidirik. Eşidirik ki, bura hələ layihə gəlməyib. Mən səslənirəm cənab prezidentimizə, aidiyyət üzrə orqanlara. Cənab prezident, xahiş edirik sizdən, bir kənd sakinləri olaraq. O layihəni siz göndərin. Biz hər dəfə icra başçısına artıq 10 ildir ki, yəni bu problemdir. Kənd sakinləri qonşu kənddən gedir su gətirir. Kimisi, yəni heç demək olar ki, günlərlə susuz qalır. Pandemiya dövrüdür. Yəni bu kənddə maraqlansaz nə qədər insanlar koronavirus xəstəliyindən vəfat etdi. Niyə? Çünki başqa-başqa yerlərdən gedib su gətirirlər. Yəni orada yoluxurlar xəstəliyə. Bu kimi problemlər. Mən başa çata bilmirəm. Bu icra başçıları hara baxır? Bu Göyçayın icra başçısı hara baxır? Hər dəfə də gəlir buradan, keçir, gedir. Bu insanları düşünən yoxdur. Bu kənddə də şəhid anaları var. Qazi anaları var. Kəndimizin nə qədər igidləri hal-hazırda Qarabağda döyüşür. O igidlər niyə döyüşür? Onun üçün döyüşür ki, bizim analarımız rahat yaşasın. Əgər bugün analarımız burada susuzluqdan əziyyət çəkirsə, biz niyə gedib döyüşürük? Nəyə görə? Biz döyüşürük ki, millətimiz rahat yaşasın. Yəni bu, cənab prezidentimiz də bilir, müdafiə nazirliyimiz də yaxşı bilir ki, 6000-dən çox, hətta 7000-dən demək olar ki, çox Göyçay İgidləri hal-hazırda Qarabağda könüllü olaraq döyüşür. Və biz də arxa cəbhədə necə lazımdır, hər zaman cənab prezidentimizin bir əmrin gözlədik ki, bizim üçün də əmr gəlsin. Mən cənab prezidentimizdən xahiş edirəm. Bax, bu anaların susuzluğunu həll eləsin. Çox xahiş edirəm. Bizə məmurlardan haray yoxdur. Cənab prezidentimiz lazımi vəsaiti ayırır, amma o vəsait bizə çatmır. Bu kənd uzun illərdir, problemləri çoxdur. Hətta kəndin bütün problemləri ilə sizi irəliləyən dəqiqələrdə tanış eləyəcəm. Yollarımız bərbat vəziyyətdədir. Uşaqlarımız məktəbə gedə bilmir. Ata, valideyn öz uşağına bir il məktəb oxumaq üçün 12 dənə ayaqqabı alır ki, uşaq məktəbə getsin. Uşaq yıxılır yolda, dizi qanıyır, evə ağlaya-ağlaya gəlir. Yəni, bir çox problemlər var. Sizləri bunlarla tanış eləyəcəm. Əsas problemimiz su problemidir. Mən çox xahiş edirəm aidiyyət üzrə orqanlardan. Bu işə vicdanla yanaşın. Bax, bu anaları susuz qoymağa sizin haqqınız yoxdur. Çünki o analar öz oğulların öpüb bağrına basıb vətən üçün yola salıb. Və sizin də borcunuzdur ki, bir vətəndaş olaraq, bir vəzifəli şəxs olaraq bu kəndin sakinlərinin bu problemini həll edin. Mən sizdən bir vətəndaş kimi tələb edirəm, xahiş edirəm, tələb edirəm ki, bax, bu su problemini həll edin. Əgər siz həll edə bilmirsinizsə, cənab prezidentimiz həll edəcək. Mən ümidvaram ki, mənim bu səsimə səs veriləcək. Mənim bu müraciətim cavabsız qalmayacaq.